İslandiyada təxminən 800 ildir fəaliyyətsiz olan vulkan yenidən püskürüb. Rəsmilər paytaxt Reykjavikin cənubunda baş verən yeni vulkanik fəaliyyət riski barədə öncədən xəbərdarlıq ediblər. Sözü gedən təbiət hadisəsi təxminən 8 əsrdir fəaliyyətsiz olan geoloji sistemlərin yenidən aktivləşməsi nəticəsində 2021-ci ildən bəri baş verən 8-ci partlayışdır. Lava fəvvarələri. Bu heyrətamiz mənzərə İslandiyanın cənub-qərbində Sundnakur vulkanının püskürməsindən sonra ortaya çıxıb. Reykjanes yarımadasında yerləşən ən narahat vulkan silsilə zəlzələrdən sonra oyanması ilə yarımadanın rahatlığını pozub. Qızmar lava vulkanın kraterindən 50 metr yüksəkliyə sıçrayır. Püskürmə yerində 1 kilometr uzunluğunda çat əmələ gəldiyi bildirilir. Lava axını Grindavik şəhərinə və məşhur geotermal kurorta doğru hərəkət edir. Bununla əlaqədar yerli sakinlər və turistlər təhlükəsiz əraziyə təxliyə ediliblər. Bu olduqca böyük püskürmədir və lava axını çoxdur. Lavanın qərbdən və cənubdan Grindavikə gedən yolu kəsdiyi bildirilir. Buna görə artıq təxliyələrə başlanılıb. Əvvəlcə termal kurort boşaldılıb. Orada çoxlu qonaqlar var idi. Həmçinin Grindavikdə yaşayan və şəhərdə işləyən bəzi insanlar da ərazidən çıxarılıb. Biz termal kurorta getmək, orada gözəl gün keçirmək istəyirdik. Ancaq polis yolu bağlamalı oldu. Bizə deyildi ki, hər an püskürmə baş verə bilər. O təpiyə qalxıb püskürməni izləməyi planlaşdırırıq. Təhlükəli vəziyyətlə əlaqədar yarımada üzərindən uçuşlar qadağan edilib, bölgədə fövqəladə vəziyyət elan edilib. Reykjanesdəki vulkan 6 aydan çoxdur ki, sakitləşmir. Bu müddət ərzində yarımadada 5 böyük püskürmə baş verib. Ümumilikdə isə bu son 3 ildə ən böyük püskürmə hesab olunur.